Salam aleyküm, hər vaxtınız xeyir olsun. Demək belə, bax burasından patlayıb. Bax buradan. Belə baxanda altıda düzdür, amma yenə də gücə düşüb vurub buradan bu yerdən çıxardıq. Yəni burada gün dəymir, divarları var, soyuq dəymir. Belə altında nazirliyi var, belə baxanda bax, göstərən zəhmət olmasa bax. Belə olmalı deyil. Bu barmaq bunu yerlədir, barmaq. Belə gecəsin barmağı kesir. İnşallah bir daha buranı bərpa eləyib təzədən çəkərik. Bir daha vaxtınız xeyir olsun. Demək belə, bax buradan patlamışdır. Buradan bura kimi idi. Sırf xam maldan polietilendən istifadə edirik. Həm belə deyim, bakın içində dolduruq materialına. İçəridə olan suyu çölə qoymur. Həm də üstündən vururuq. Yəni belə deyim sən, payka boydasa biz, çat boydasa biz paykanı böyük vururuq ki, yəni belə gələcəyinə yan buraxmasın. Yox, göstərdim ki, bax belə baklar var. Düzdür, bax firma adını çəkmirəm, firma demirəm, göstərmirəm. Amma belə bak satmırlar. Bunlar yəni misal üçün bir zəmanət verirlər. O da ki, misal üçün altı bir damcı şey olan kimi patlayacaq. Yəni həm keyfiyyət söhbəti olmalıdır da, nə mənada. Bir də şey üzr istəyirəm, şey göstərim sizə. Bax, kle zad vururlar bura. Kle boş şeydir. Kle saxlayan bir şeylər deyil. Nə gigiyenik deyil onlar heç biri. Suyun tərkibinə görə. Həm də şeylənmiş şeylər, saxlayan şeylər deyirlər. Yəni o, olan da videosu 5-6 saniyə çəkir. 5-6 saniyə çəkəndən sonra da baxın ki, su həmin yerdən buraxacaq. Amma polietilen xam oldu. Bir dəfə olan şeydir. İndi 5 il zəmanət deyir ki, 5 il zəmanət verir, amma ümumiyyətlə buradan buraxmır. Beləncə, Bakı daxili bütün ünvanlara gəlir. Bakının kəndləri olsun, şəhər olsun. Rayonda ustalarımız var, yönləndiririk. Bizim belə deyim, firmamızın Bakının satışları da var. İskat stenkalarımız var. Onlara da dastavka edirik. Yazılı onlara da 5 il zəmanət veririk. O baklarda problem yoxdur. Yuxarıdan aşağı açıq da buraxıb eləmir. Beləncə, burada Bakının kəndlərindən biridir. Masazır kəndidir. Xeyirli olsun, Allah xeyir versin.